İnsanın Xeyir söz, xeyir fikir, xeyir əməl, doğru söz, doğru fikir, doğru əməllə. Ürəyinizə ata günəş olsun. Əziz dostlar, əvvəlcə mən bugün çox möhtəşəm və çox vacib bir hadisəni istəyərdim insanlara çatdırım. Bildiyiniz kimi Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev Aşıq Ələsgərin 200 illiyi ilə bağlı sərəncam imzaladı. Əslində bu Azərbaycanın, Oğuzların, Oğuz türklərinin müəyyən dərəcədə, yəni Azərbaycanın, Qərbi Azərbaycan həsrətinin və saz sənətinə və türk sənəti, türk Oğuzlarının folkloruna verilən ən yüksək dəyərdir və bilirsiniz ki, Ulu Öndər Heydər Əliyev bunu 150 illiyini indiki Ermənistan Respublikası ərazisində Azərbaycan Kommunist Partiyası birinci katibi rəhbərliyə etdiyi dövrlərdə Aşıq Ələsgərin 150 ilini qeyd etmişdi. Bu sərəncamda deyilir ki, 2021-ci ildə Azərbaycan aşıq sənətinin görkəmli nümayəndəsi, qüdrətli söz ustası Aşıq Ələsgərin anadan olmasının 200 illiyi tamam olur. Aşıq Ələsgər çox əsrlik keçmişə malik aşıq sənəti ənənələrindən ən yüksək bədii estetik meyarlarla yeni məzmun qazandırmış, xalqın ruhu ilə həmahəng əsərləri ilə Azərbaycanın mədəni sərvətlər xəzinəsinə misilsiz töhfələr bəxş etmişdir. Sənətkarın doğma təbiətə məhəbbət və vətənpərvərlik hisslərini vətəndə aşılayan ana dilimizin saflığını, məna potensialını və ucsuz ifadə imkanlarını özündə cəmləşdirən dərin koloritli yaradıcılığı Azərbaycan ədəbiyyatının parlaq səhifələrindəndir. Aşıq Ələsgərin çox sayda yetirmələrdən ibarət bir məktəb formalaşdırmış və gələcəyin məşhur el şairlərinə qüvvətli təsir göstərmişdir. Azərbaycan aşıq sənətinin ümumbəşəri dəyərlər sırasında qorunan dünya qeyri-maddi mədəniyyət irs nümunələri siyahısına salınması həm də Aşıq Ələsgər sənətinə ehtiramın təzahürüdür. Aşıq Ələsgərin zəngin poetik irsinin geniş tədqiqi və nəşri və təbliğinin mühüm mərhələsi mədəni mənəvi dəyərlərimizin bütün daşıyıcılarına həmişə qədir qibirliklə yanaşan Ümumilli Dəyirlər Əliyevlə adı ilə bağlıdır. Və böyük söz ustadının Respublikamızda və onun hüdudlarının kənarında 150 illik yubiley mərasiminə keçirilərkən əlamətdar hadisə baş vermiş Azərbaycanlıların əzəli yurdlarına olan qədim Göyçə mağarında doğulduğu kənddə Aşıq Ələsgərin qəbristi abidəsi ucaldılmışdır. Həmin əzəmətli böyük soydaşlarımızın öz ələbəba torpaqlarından didərgin salındıqdan sonra erməni vandalları tərəfindən dağıldısa da milli mənəvi mədəni varlığımızın tərkib hissəsinə çevrilmiş Aşıq Ələsgər irsi silinməz tarixi yaddaş rəmzi kimi yaşamaqdadır. Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndinə rəhbər tutaraq Azərbaycan aşıq poeziyasını zirvələrə yüksəltmiş el sənətkarı Aşıq Ələsgərin adı olmasının 200 illik il dönümünün təntənəli qeyd olunmasını təmin etmək məqsədilə qərar alıram. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin, Azərbaycan Milli Məlumiyyə Akademiyası və Azərbaycan Respublikası Təhsil Nazirliyinin birlikdə Azərbaycan Aşıqlar Birliyinin təkliləri nəzərə almaqla Ustad Sənətkar Aşıq Ələsgərin 200 illik yubileyinə həsr olunmuş tədbir planını hazırlayıb həyata keçirsin. İkinci, Azərbaycan Respublikası Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etsin. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, 18 fevral 2021-ci il. Azərbaycan Respublikası və Türkiyə Respublikası arasında media sahəsində strateji əməkdaşlıq barədə memorandumun təsdiq edilməsi barədə Azərbaycan Respublikasının qanunu Azərbaycan Respublikası Milli Məclisinin Konstitusiyamızın 95-ci maddəsi 1-ci hissəsinə bənd tutaraq Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev qərarı alır ki, Azərbaycan Respublikası Türkiyə Respublikası arasında media sahəsində strateji əməkdaşlıq haqqında 2020-ci il dekabrında Bakı şəhərində imzalanmış anlaşma memorandumu təsdiq edilsin. Azərbaycan Respublikası hökuməti və Türkiyə Respublikası hökuməti arasında qarşılıqlı vizadan azad etmə haqqında 25 fevral 2020-ci il tarixində Bakı şəhərində imzalanmış sazişə dəyişikliklər edilməsi haqqında Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında bir saylı protokol təsdiq edilməsi haqqında qanunun 4-cü maddəsinin, Azərbaycan Respublikası Milli Məclisinin, Azərbaycan Respublikası Konstitusiyası 95-ci maddəsinin 1-ci hissəsinin 4-cü maddəsini rəhbər tutaraq 2020-ci il dekabrında Bakı şəhərində imzalanmış Azərbaycan Respublikası hökuməti və Türkiyə Respublikası hökuməti arasında qarşılıqlı olaraq vizadan azad etmə haqqında 25 fevral 2020-ci il tarixində Bakı şəhərində imzalanmış sazişə dəyişikliklər edilməsi haqqında Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında bir saylı protokolun təsdiq edilməsi haqqında Prezidentimizin 1 fevral 2021-ci il sərəncamı imzalanmışdır. Və yeri gəlmişkən bugün Azərbaycan Respublikasının baş naziri Əli Əsədov Türkiyədə rəsmi səfərdə olmuşdur. Rəsmi səfər çərçivəsində Türkiyə Respublikasının prezidenti
Türkiye Respublikası'nın prezidentin köməkçisi və TANAP'ın baş direktoru Saldıq Düzyolla və Türkiye Millet Məclisinin Azərbaycan-Türkiyə Dostluq Qrupu rəhbəri Şenoplu'nun görüşü təşkil olunub və o cümlədən Ankara'da Azərbaycan Respublikası'nın 3-cü prezidenti Heydər Əliyevin adını daşıyan parkı ziyaret edib. Və Türkiye Millet Məclisinin sədri Mustafa Şentopla görüşündə təbii ki, müəyyən dərəcədə mən hesab edirəm ki, çox mühüm addımlardan biridir və Turan ideyasının əslində Oğuzların yurdunda baş verən ən mühüm hadisələrdən biridir. O cümlədən bilirsiniz ki, Türkiyənin vitse-prezidenti Fuad Oktay'la 1-ci Türk Dünyası Meteorologiya Forumunun açılışında iştirak etmişdir. Və bu artıq demək olar ki, türk dilli ölkələrin Turan ideyasının tamamilə təşəkkül tapmasına və inkişafına gətirib çıxaran hadisədir. Belə bir şəraitdə təəssüflər olsun ki, Amerika Birləşmiş Ştatları səfirliyinə sığınan və özünü müstəqil azad medianın təmsilçisi hesab edən Azel TV və Xalq Səbəsi Partiyasının qadın qolunun rəhbəri Dilarə xanım bugün Amerika Birləşmiş Ştatları səfirliyi qarşısında aksiya keçirir. Və belə bir hadisənin Ankara'da keçirilən TANAP layihəsinin və Türk Dünyası Meteorologiya Forumunun açılışının təşkil olunduğu bir şəraitdə Azərbaycan Respublikası Prezidentinin Türk Dünyasının böyük saz ustası, saz ozanı Aşıq Ələsgərin 200 illiklə bağlı sərəncamı imzalandığı bir vaxtda Türk dünyasına düşmən olan Amerika Birləşmiş Ştatlarının səfirliyinə sığınması və Rusiya maraqlarına, Rusiya mənafeyinə xidmət eləyən və Azərbaycanı antidemokratik göstərilməsi, antidemokratik olmasını zəmin yaradan ayrı-ayrı dövlət qurumlarının qanunsuz şəkildə heç bir rəsmi Azərbaycanın yerli xüsusi xidmət hüququ olan Dövlət Təhlükəsizlik Xidmətinin rəsmi mövqeyi olmadan, rəsmi bəyanatı olmadan, rəsmi icazəsi olmadan, ayrı-ayrı xarici kəşfiyyatının, xüsusilə Amerika və Rusiya kəşfiyyatının, İngiliz kəşfiyyatından təlimatlar alan ayrı-ayrı jurnalistlərin Amerika səfirliyinin qarşısına sığınması və onların vicdan azadlığının təmsilçiləri kimi özlərini təqdim edib, insanların qarşısına çıxaraq, ayrı-ayrı hüquq-mühafizə orqanlarının vəzifələrinə, ictimai asayişin pozulmasına zəmin yaradacaq vətəndaşla dövlət qurumları arasında ixtişaş yaradacaq bir hadisə baş verdi bugün. Və bu hadisə birmənalı şəkildə Rusiya və Amerika, İngiltərə kəşfiyyatının Azərbaycan və Türkiyə münasibətlərinin, Azərbaycan və Türkiyə dostluğunun zərbə altında alması və Türk dünyasının birləşməsini əngəlləyəcək bir hadisə hesab edirik. Milli Fədalə Hərəkatı hesab edir ki, bu hadisə bütün dünyanın küləsəlci güclərin, küləsəlci qüvvələrin, qlobal güclərin və dünyanı idarə edən böyük mason ailələrinin birbaşa təxribatıdır. Bu, birmənalı olaraq Azərbaycan və Türkiyə dostluğuna xələl gətirəcək bir hadisədir. Və çox təəssüflər olsun ki, bu hadisənin heç bir sosial mediada, heç bir rəsmi medialarda və müstəqil medialarda bu məsələnin nəyə görə məhz Amerika səfirliyində 2 gün dalbadal keçirilməsi hələ də insanlarda şübhə doğurur. Nəzərə alsaq ki, Türkiyənin rəsmilərinin Azərbaycanla birlikdə biznes forumun keçirildiyi bir dönəmdə Amerika səfirliyində etiraz aksiyasının 2 gündə dalbadal keçirilməsi nəyə hesablanıb? Nədir məqsədləri? Amerika Birləşmiş Ştatlarının Türkiyənin PKK terrorçu qruplaşmalara dəstək verərək Türkiyənin bölünməsini və Türkiyənin silahlı qüvvələrinin 13-ünün şəhid olunduğu bir dövrdə Azərbaycan Türkiyəni bölmək istəyən Rusiya və Amerikanın kəşfiyyatının Azərbaycanda yaratmış olduğu təxribatdır. O cümlədən Azərbaycanın ayrı-ayrı icra hakimiyyəti orqanlarına qarşı, ayrı-ayrı dövlət qurumlarına qarşı aparılan Rusiya mövqeyini, Rusiya mənafeyini, Rusiya maraqlarını müdafiə edən ayrı-ayrı hadisələr və etiraz fobiyasının, etirazofobiyanın güclənməsi və birmənalı şəkildə Azərbaycanda etirazın
güclənməsi və xüsusilə Tərtər rayonu icra hakimiyyətində baş verən hadisələr artıq Azərbaycanda Rusiyanın və Amerikanın mənafeyinin güclənməsinə gətirib çıxarır. Və nəticə itibarilə Azərbaycan-Türkiyə dostluğuna xələl gətirəcək bir hadisə hesab edirik. Və hesab edirik ki, Türkiyəyə qarşı Amerika Birləşmiş Ştatlarının kəşfiyyatı və xüsusilə onun yetişdirdiyi terrorçu qruplaşmaları Türkiyəni bölmək və Türkiyənin müstəqilliyinə, ərazi bütövlüyünə zərbə altında almaq və Türkiyədə HDP-ni maliləşdirərək Türkiyənin Millət Məclisində təxribat yaratmaq istəyən və Türkiyənin bölünməsini gətirib çıxaran hadisə kimi qiymətləndiririk. Və belə bir halda Atabəy Türk Ocağının və Milli Fədalə Hərəkatının demək olar ki, ortaq mövqeyi odur ki, bugün Türk dünyasının birləşməsini birmənalı şəkildə küləsəlci güclər istəmirlər. Və ona görə də ayrı-ayrı kəşfiyyat orqanları, Amerikanın CIA orqanı və İngiltərənin M6 kəşfiyyatı və Rusiyanın FSB-si artıq aktiv halda, hətta sosial mediada da aktiv halə gəlib və bizim, hətta rəsmi olaraq bizim yaratmış olduğumuz dövlətçiliklə bağlı və Türk dünyasının tarixini, mədəniyyətini əks etdirən səhifələrimizə qarşı təxribat kampaniyaları başlayıblar. Və bu təxribat kampaniyalarının dayandırılması istiqamətində biz sonuna qədər mübarizəmizi aparacaq və bunların dünyanın bölünməsi və Birinci Dünya Müharibəsi dövründə, İkinci Dünya Müharibəsi dövründə Türk dünyasını parçalamaq, Türk dünyasını bölmək üçün xüsusilə bu hadisənin mən hesab edirəm ki, yol verilməz olduğunu düşünürəm. Və Üçüncü Dünya Müharibəsinin artıb başlanması mesajı var. Xüsusilə çox təəssüflər olsun ki, bugün Azərbaycanın hələ də işğal altında saxlanan Xankəndi, Xocalı şəhəri, Ağdərə şəhəri və Laçın dəhlizi hələ də Rusiya kəşfiyyatının əslində bəzi öyrətdikləri xüsusi siyasi xadimlər və özlərini müxalifət təmsilçiləri sayan insanlar açıq şəkildə Rusiya fobiyanı yaratmağına və Rusiyanın super dövlət olaraq Azərbaycanın zəif bir dövlət kimi göstərmək, az qala Azərbaycanın müstəqilliyinin itirilməsi kimi qiymətləndirmək, ən azından 18 oktyabr 1991-ci il istiqlal bəyanaməmizə zidd hesab edirik və 1995-ci ilə noyabrın 15-də qəbul olmuş konstitusiyaya zidd hesab edirik. Və bugün Azərbaycanda qanunun ali prinsiplərinin, konstitusiyanın pozulması prinsiplərinin çərçivəsində bu cür aksiyaların keçirilməsi və dırnaq arasında siyasi məhbus adı altında əslində Rusiya kəşfiyyatının, Amerika kəşfiyyatının, İngiliz kəşfiyyatının ortaq məqsədi Azərbaycanın demokratik dəyərlərinin sıradan çıxarılması və 1918-ci il 28 may istiqlal bəyanaməsinə, 1991-ci il 18 oktyabr konstitusiya aktına və 1992-ci ilin iyun ayının 7-sindən etibarən